Hər bir insan gələndə bizdə görmə, eşitmə, hiss etmə, dad bilmə, iyi bilmə, duyma, dərk etmə, hiss etmə qabiliyyəti var. Hər bir insan gələndə biz ona 16 hiss var ki, bu əlimizlə, nəfəsimizlə verdiğimiz bir can suyuna, olunan dualarla, yəni onları ötürmə qabiliyyəti var. Bizdəki hansı ki, o qəlb evi təmir olunur və eyni zamanda da insanlara verilən bu şəfa Allahdan gəlməsə mən kiməm ki, verə biləm. Allahın izni ilə, Allahın o insanları dəvəti ilə, bir ocağımıza, çıramıza kimlər gələr? Allah sevən, Allah seçilən, sevilən qullar gəlir ki, bu insanların gəlişi də bir növ Allaha bağlıdır. Bura ocaqdır, bura çıraqdır, burada nə baxıcı, nə falcı, nə sehirbaz, nə dəli var. Çünki Allaha bağlıyıq. Allah bizə nəyə göstərir, nəyə dediyirsə biz də ora qədər varıq. Ona görə də hər bir insan gələndə bilməlidir ki, burada gəlir zəmzəm suyuna nəsib olur, o dünyada da Kövsər suyu. Allah cümləmizi ona qismət eləsin. İçilən bu sular həqiqətdir, haqq qapısında qalmaq üçün, Allaha yaxın olmaq üçün, insan bir-birinə xidmət eləmək üçün, ata-ana haqqını tapdalamamaq, böyüyə saygı, kişiyə qayğı Allahın bizə verdiyi ən gözəl əbəs nemətdir. Gələni də biz özümüzə o qədər yaxın bilirik, qucaq açırıq. Allah verən bir tikə çörəklə, bir tikə çayla insanları yad edirik, o süfrənin qarşısında oturuq, bir-birimizdən duz çörək, yəni düz çörək kəsirik ki, yəni bu sona qədər olsun, bu ocağa, bu sırağa gəliş hər bir insana 3 dəfə bizim mükafatdır ki, Allahdan, yəni 3 dəfə gəlişində hər bir insanın o bədənində olan ağrı götürürük, acı götürürük, yəni mənfi enerjini alırıq, müsbətini ötürürük. Bu da bizim insanlar olan Allah qarşısındakı şəfqətimiz, mərhəmət, bir də müqəddəs borcumuzdur ki, insanlar arasında təmasımızdır. Allah bu üzdən gülüşü, dodaqdan təbəssümü dəstək etməsin. Unutmayaq ki, bu dünya bizə, yəni kədər çoxdur, sevinci azdır. Bu sevincin içində qalmaq üçün yəni dua eləmək lazımdır, namaz qılmaq lazımdır, Allahla yaxınlaşıb, Allahla təmasda olmaq lazımdır. Ona görə də mən insanlara dəvət edirəm ki, Allah Məhəmməd adı daşıyan Məkkə Mədinə bənzərində olan tövbə qapısına hər bir Allah qulunu sevə-sevə çağırırıq, qucaq açırıq, bacardığımız qədər o qəlbə giririk, oradan yükü götürürük. Yük götürmək də hər bir insana qismət olmaz, o da bizə nəsibdir. Biz də öz xalqımıza xidmət elədiyimiz üçün, vətənimizdə qaldığımız üçün bəxtəvər və xoşbaxtıq. Ceyran xanım, deyirsiniz, mənfini alıb müsbəti veririk, sonra deyirsiniz ki, yükü götürürük, təzdən bunu dediniz də. Bəs bunları o götürüb nə edirsiniz? O mənfi enerjini hara göndərirsiniz? Necə onu zərərsizləşdirirsiniz? O insanların yükün götürürsə boynunuza, onu nə edirsiniz? Nə tər edirsiniz? Bax, bu mənə çox maraqlıdır. Mən kimi də çox tamaşaçıları izləyəcəm. Sualı yerində verdiniz, ona görə xoşbaxtam ki, yəni ruhlar aləmidir. İndi düzdür, deyirlər, öldü, qutardım, heç kim qutarmadı. Başda Peyğəmbərimiz dünyaya nə qədər gəlib gedən Allah qulu Məhəmməd ümməti varsa, ruhlar aləmidir. Yəni, əslində məni görürsünüz, orada mən də öləm ki, yəni ruh gəlir, nur gəlir, bu hisslərdir. Hissləri də başa düşmək üçün hər bir insandan soruşuram sondakı, necəsən, nətərsən, özü o necə hiss edirsən, o da insan deyir ki, valla rahatlıq tapdım, quş kimi oldum. Bildim ya, onu bildim, sözünüzü kəsdim. Yəni, bu yükü götürürəm, o insana xəbər yoxdur ki, mən nə ağırlıq daşıyıram, onun yükü məndə qalır. Mən də sonunda o yükü ötürmək üçün sonuncu mələ İsrafilin sürünü çalıram. Yəni, belə-belə bunlar məndən çıxır. Yeniləşirəm, təzələşirəm, yeniden qayıdıb özüm olurum. Onu nəfəslə. Nəfəslə, bax, bu nəfəs də budur. Bu Allahın nəfəsidir. Yəni, bu əldə də enerji var. Bəzən lap bəkdən qışqırırsınız.